28 aprel Ümumdünya Əmək Mühafizəsi günüdür və biz irəliyən dəqiqələrdə qonağımızla bu mövzuda həm söhbət olacaq. Böyük məmniyyətlə qonağımızı təqdim edək ki, daha sonra söhbətimizə başlayacaq. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Əmək Müfəttişliyi Xidmətinin rəisi Fuad Əlizadədir. Sabahınız xeyir olsun Fuad müəllim, xoş gördük sizi. Sabahınız xeyir, xoş gördük və əlbəttə ki, Beynəlxalq Əmək Təşkilatının müəyyənləşdirdiyi 28 aprel günü hər il Ümumdünya Əmək Mühafizəsi günü kimi qeyd olunur və bugünlə əlaqədar olaraq ölkəmizdə də bildik sizlə tədbirlər görürüz. Amma istərdik ki, biz xüsusi olaraq da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Əmək Müfəttişliyi tərəfindən görülmüş işlərə toxunardıq qısaca olaraq. Ardınca isə davam edəcəyik. Təşəkkür edirsiniz dəvət etdiyinizə görə bu günkü gün. Bəli, bu günkü gün Beynəlxalq Əmək Mühafizəsi günüdür. Və Beynəlxalq Əmək Təşkilatı tərəfindən bütün bir çox ölkələrdə bu gün qeyd olunur. O cümlədən də bizim respublikamızda qeyd olunur. Beynəlxalq Əmək Təşkilatının verdiyi statistika görə hər il dünyada 340 milyon iş yerlərində, yəni istehsalatda bədbəxt hadisələr baş verir. Bu hadisələr nəticəsində 160 milyon insan xəsarət alır və yaxud da peşə xəstəliyindən tutulur. Yəni bu çox böyük bir rəqəmdir. Bunu biz aya, günə, biz böləndə baxarıq ki, hətta dəqiqəyə, hər saniyə, 6-7 saniyə belə bir hadisə baş verir dünyada. Bu da ciddi bir statistik göstəricidir. Çox, çox böyük, belə deyək. Və bu hadisələr nəticəsində 2 milyon 300 min nəfərə yaxın insan öz həyatını itirir. Və bütün bunların nəticəsində dünya iqtisadiyyatı təqribən 2,4 trilyon dollar zərər olur. Yəni, bu dünyada istehsal olunan ümumi daxili məhsulun 4% həcminə bərabərdir. Görürsünüz, bunda çox, belə deyək, astronomik rəqəmlərdir, çox böyük rəqəmlərdir. Və buna görə də Beynəlxalq Əmək Təşkilatı mütəmadi olaraq tövsiyələr bundan ibarətdir ki, əməyin mühafizəsi sahəsində daha geniş yer verilsin, ona fikir verilsin və onun nəzarəti tam gücləndirilsin ki, bu hadisələr nəticəsində insanlar... Nəzarət dedikdə son standartlar nəzərdə tutur, yəni ki, təhlükəsizlik standartlarına... Əməyin mühafizəsi, texniki təhlükəsizlik, onların norma və standartları. Və bunlar vardır, bunlar hər bir qanun çərçivəsində normativ aqlar və bunlar sadəcə olaraq yerdə tətbiqi, düzgün tətbiqi. Mətörlətlər aparılırmı yoxlamalar bu baxımdan? Bəli, biz əməyin mühafizəsi sahəsində daimi yoxlamalar, yəni nəzarət işləri aparırıq, baxışlar keçirilir. Əgər hər hansı bir yerdə bu əməyin mühafizəsi sahəsi, texniki təhlükəsi sahəsi, norma və standartlarına uyğun işə götürənlər... Hər hansı cərimələr olurmu? Cərimələr, bəli, təbii ki, bunlar üçün İnzibati Xətalar Məcəlləsində müvafiq cərimələr nəzərdə tutulubdur. Və bu hallar, biz ilk növbədə bunlar çalışmırız dərim etməyə. Və biz əgər bunlar aşkar olunursa, mütləq olaraq onlara xəbərdarlıq, belə deyək, bildiriş yazıb, təqdim edirik ki, bu məsələlər aradan qaldırılsın. Və orada müddət göstərilir. Müddət ola bilər 15 gün, 1 ay, baxır, o aşkarlanmış, bəli, o an səviyyədədir. Ondan sonra yenidən baxış keçirilir. Əgər doğrudan bunlar aradan qaldırıbsa, işə götürən, təbii ki, orada cərimədən söhbət gedə bilməz. Yox, bu mütəmadi hal alırsa, təbii ki, orada cərimədən tədbiq olunur. Bu da digər bir məsələ də var. Söhbət hər hansı bir beynəlxalq standartın tədbiqinə və yaxud da şirkət sahiblərindən, sahibkarlardan asılıdır. Bir də çalışan insanın özdə maraqlı olmalıdır bu işdə təhlükəsizliyin təmin olunmasında. Çünki dəfələrlə şahidə oluruq ki, bu və digər şəkildə özümüz hər hansı bir, misal olaraq, vəziyyətimizdən götürsək, evdə hər hansı bir sınmış mı deyək, cihaz mı deyək, elektrik naqilini mi deyək, təmir etməyə qalxdıqda təhlükəsizlik texnikasına heç fikir verməyəcəyik. Rahat bir şəkildə, əşi, nə olar deyib də bunu belə eləyə bilərik. Amma bu, daha bir maşrablı şəkildə də həyata keçirilən bir işlərdən biridir. Bax, bu cür vəziyyətlərdə insanlar ən azından marifləndirici tədbirlər aparılır mütəmadi olaraq. Bax, buradan nə kimi mesajlar səslənə bilərsiniz? Təbii, biz çalışırıq ən çox işə götürənlərlə marifləndirici tədbirlər aparaq. Yəni, biz işçiləri təbii ki, bir yerə toplayıb, onlardan hər hansı bir... Onlar üçün müəyyən buklətlər hazırlanır. Mütəmadi paylanılır. Və bilirsiniz ki, bu əməyin mühafizəsi, texniki təhlükəsizlik qaydalarına riayət olunması bilavasitə işə götürənin vəzifəsidir. Bu onun borcudur. Yəni, əmək müqaviləsi, icbari sığorta, hamısı... Bunlar hamısı, bəli, bəli, bunun içərisində də bu əmək münasibətləndədir. Təbii ki, əmək müqaviləsi olmasa, burada heç bir əmək münasibətlə söhbət edə bilməz. Onun arxasında gəlir əmək mühafizəsi sahəsi, yəni bu işçini fərdi mühafizə vasitələrini təmin etməlidir, onun düzgün istifadəsinə, riayət olunmasına nəzarət etməlidir. Onun arxasında gəlir bədbəxt hadisələr və peşə xəstəliklərinin nəticəsində icbari sığorta. Çünki bu işçi hər hansı bir hadisə baş verəcəkdə işçi və yaxud onun himayəsində olan şəxslər maddi təzminat ala bilsinlər. Və bu, təbii ki, əmək müqaviləsindən sonra, yəni əmək münasibəti rəsmiləşəndən sonra bunun ardınca bu proses baş verir, baş verməlidir.
Amma biz işe götürənlərlə daim görüş keçiririk, maarifləndirmə işləri aparırıq və onlara izah olunur ki, bu fərdi mühafizə vasitələrini, texnik təhlükəsizlik qaydaları və norma və standartlarına uyğun öz işçilərini iş yerlərində çalışdırsınlar və buna nəzarət etsinlər. Bu bilavasitə onların məsuliyyətidir. Biz nə qədər nəzarət apara bilərik, biz nə qədər baxış kəsə bilərik. Biz bugünkü gün ölkədə, tutalım, belə götürək 100 minə yaxın işə götürən vardırsa, 100 minə də hiç çatmır. Biz onun 5%-ində biz nəzarət baxış kəsə bilərik. İşçi özü maraqlı olsa, onun yəni istənilən halda anonimliyi təmin oluna bilər və bu cür qayda pozuntularının aşkarlandığını bildirdiyi halda? Bilirsiniz, belə müraciətlər bizə çox olur. Müraciətlər çox olur. Amma müraciətlərin bir mənfi cəhəti var ki, işçi artıq iş yerini itirdikdə və yaxud da ki, həmin işə götürənlə, yəni onun rəhbərliyi ilə hər hansı bir problemlər yaşadıqda bizə müraciət edir. Artıq, ondan sonra müraciət edir. Biz onlara dəfələrlə deyirik, amma onlara da bir haqlı bir şey var, məsələ var ki, deyirik ki, mən işləyə-işləyə hər hansı bir rəhbərimdən və yaxud da o işə götürənlə yazılı şikayət bildirə bilmir. Amma anonimlik saxlanmaq üçün? Anonimlik saxlanılır, təbii ki, amma müəyyən işlər başa anonimlik saxlanmır. Çünki yerində araşdırma gedir, fakt üzrə. İşçi müraciət edir ki, mənim əmək müqabiləm yoxdur. Və yaxud da mənim əməkimi ödəmirlər, və yaxud məzuniyyətimi ödəmirlər, bu və ya digər hallar. Biz onun sənədlərin, təbii ki, fakt üzrə, biz onu araşdırırıq, biz baxırıq, izahatlar alınır. Müəyyən məsələlər başa anonimlik qoruna bilməz. Çünki bu fakt üzrə araşdırma aparır ki, bu işçi bu nöqsanlara yol verildiyini bizə bildiribdir. Və biz onu araşdırırıq, əgər bu varsa təbii ki, onu mütləq təmin edirik. Bu da heç bəs birbaşa işə götürən neçə münasibətlərini bilir. Ona görə işçilər də həmin vaxtı, biz daim deyirik, vaxtında bağlamıyorsa bizim qaynar xəttimiz var. Dərhal müraciət eləyəm, biz bu məsələləri yoluna qoyaq və arxasında gələn bu prosesləri, yenə deyirəm, bu sosial təminatları öz həllini tapsın. Amma təəssüf ki, bunlar çox vaxt gecikir. Bu ərzə şikayət müraciətlər də bizdə müəyyən qədər artıbdır, belə deyək. Statistikə baxdaq, 2015-ci ildə 4000 bizə işçilər, 4000 ümumi 4200 ərzə şikayət daxil olmuşdur. 2014-cü ildə. 2015-ci ildə artıq bu 8000-ə yaxın idi. Bu ilin ilk rübündə 2 dəfə artmışdır, bəli. Bu ilin ilk rübündə artıq 2800. Amma biz də bunu vursaq, 4-də, əgər bu tendensiya davam etsə, bu axacaq 11 min üzərində olacaq. Bunun səbəbi də sizə nə dayana bilər? Bunun səbəbi, yenə deyirəm, axır zamanlar müəyyən qədər bu əməklərin gecikdirilməsi ilə bağlı. Düzdür, işə götürənlərdə əməklərin gecikdirilməsi halları baş verir. Amma ümumiyyətlə, əməkli verilməsinin belə sözü yoxdur. Və bir məsələ də var ki, bunun bir tərəfi də var ki, işçilər görürlər ki, Dövlət Əmək Müfəssisi Xidməti, Əmək və Sosial Müdafiə Nazirliyinin 142 qaynar xəttinə müraciət edirlər. Qaynar xətti təqdim edək, 142. 142, bəli, qaynar xətt. Çox rahat bir sistemdir. Onlar müraciət edən kimi dərhal bizdə elektron şəkildə bizim müfəttişlər onu öz kompüterlərində və yaxud da planşetlərində görürlər və dərhal müdaxil edirlər. Ona görə bu da yayılır. Bir iş deyir, mən müraciət etdim, gəldi, aldı mənim əməkim. Amma bir məsələsində olur ki, səbirsiz olurlar, gözləmirlər ki, ola bilər ki, işə götürən hər hansı bir maliyyə səhətindən bağlı, bir həftə 10 gün, 15 gün gedişə bilər. Və bu məsələlər daha artır. Ona görə rahatdır və tez-tez müraciət edirlər. Amma bizdə də müraciətlərin sayı, statistikası daim durmadan artır. Bəli, və bilirik ki, təbii ki, hər zamanda nəzarət altındadır bu cür halların yol verilməməsi üçün. Və özünüz də qeyd etdiyiniz kimi, əsasən də işə götürənlərlə aparılan maarifləndirici tədbirlər də müsbət nəticələr verməkdədir ki, bax, bugünkü gündə də gəlib siz söhbətimizin əvvəlində dünya statistikasına nəzər salanda qeyd etdiyiniz, amma Azərbaycanda çox sevindirici haldır ki, yəni biz bu cür hallarla rastlaşmırıq, elə deyilmi Fuad müəllim? Təbii, Azərbaycanda yəni, olsa da belə, yəni faiz nisbəti ilə... 2014-cü ildə Azərbaycanda ümumi istisnalı qəzaların sayı 229 olmuşdur. 2015-ci ildə bu 140-a qədər enmişdir. Bugünkü gün düzdür, 2010-cu ildə bir rüb ərzində haradasa 38-ə yaxın elə bir hadisə baş vermişdir. Və biz çalışırıq ki, bugünkü gün bu hadisələr baş verdi, biz gedib bunun təhqiqatını aparaq və yaxud da bunun istehsalına zədəli, yəni izaqtı deyilən bir akt vardı, istehsalı zədəsi aktı. Bunu aşkar edib və o aktı təqdim edək, müəssisə və yaxud da hansı sığorta şirkəti bunlara pul təzminatı ödəsin. Biz bugünkü gün iş profilini buna uyğun qurmamışıq. Əsas məqsəd onun qarşısını almaq. Preventiv tədbirlər. Ötən düzdür, Beynəlxalq Əmək Təşkilatı bugünkü günü iş yerlərində
Həmən iş yerlərində preventiv tədbirlərin işlədilməsi mədəniyyəti belə bir mövzu qoymuşdu. Və biz də bugünkü gün çalışırıq ki, bu preventiv tədbirlər daha, yəni qabaqlayıcı tədbirləri daha da yüksəlsin işə götürənlər arasında. Çünki bu hadisə baş verdi, bunu artıq yəni bu standart bir məsələdir ki, gedib təhqiqatdan aparsam və yaxud da bu sığortalıdır, sığortalıdır. Amma bunlar baş verməsin. Düzdür, bu baş verəcəkdir, belə bir işçi. Amma bu baş verdikdə bu xəsarət ağır olmasın, ölümlə nəticələnməsin. Yəni bunlar üçün daim maarifləndirmə işə aparılır. İşlərə aparılır. Və sonda, söhbətimizin sonda qısaca olaraq bu sığorta məsələsinə toxunsaq, fəhm yerinə düşərdir. Sığortalı işlən təmin olunması, birbaşa olaraq sığortalanması məsələsi də yəqin ki, araşdırılır və bunun önəmi qeyd olunur, deyilmi? Bəli, mütləq olaraq işə götürənlər öz işçilərini bədbəxt hadisələri və peşə xəstəliklərindən icbari sığortalamalıdır. Bugünkü gün ölkəmizdə qanunvericiliklə 3 sığorta şirkəti bu işlə məşğul olur. Və mən tam əminliklə deyə bilərəm ki, artıq sığorta bazarı belə deyək, tam təmin əhatə olunubdur. Mən haradasa deyim, 95% işçilər sığortalıdır, bəli. Sığortalıdırlar və bu həm işə götürən üçün xeyirlidir, həm işçi üçün xeyirlidir. Yəni, işə götürən sabahla hər hansı bir hadisə baş verdikdə, gələcəkdə, təbii ki, maliyyə çətinliklərindən azad olunur. Və işçilər üçün də bu mütləq lazımdır ki, işçilər hər hansı bir yerdə müalicə oluna bilərlər. Onlar üçün pul təzminatıdır. Dəymiş, zərərin qarşılanması məsələsidir. Biz də təşəkkürümüzü bildirik. Minnətdarıq, çox sağ olun, bu səhər gəldiniz. Maraqlı bir mövzusuna toxundunuz. Əziz tamaşaçılarımız qeyd edək ki, biz qonağımızla Ümumi Dünya Əməyin Mühafizəsi Günü mövzusunda söhbət edirdik. Qonağımız isə, həm söhbətimiz isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Əmək Müfəttişliyi Xidmətinin rəisi Fuad Əlizadə idi. Təşəkkürümüzü bildirik. Bir daha işlərinizdə uğurlar arzulayırıq.